Və ən yaxşı olardı ki, hər bir əlilliyi olan şəxsin
Deməli, özünün şəxsi nəqliyyat vasitəsi olsa daha yaxşı olardı fikrimcə. Həmçinin də üçüncüdə iş yerləri və maddi təminat. Təqdimatlarda çoxlu onlar sözü işlətdir. Onlar belədir, onlar belədir, onlara belə davranmaq lazımdır. Yəni, biz artıq onlar deməyinin ayrılığı. Onlar var və bir də biz var. Ola bilər siz rahatlıq mənasında hər dəfə əlilliyi olan insan sözünü işlətməmək üçün onlar istifadə edilməsiniz, amma bu doğru deyil. Təbii Universitetində olmağımızın səbəbkarı Dürüm Axanım və əlilliyi olan tələbələr üçün mərkəzi çox dərin bir şəkildə bildirdim. Bizə həqiqətən çox yaxşı şərait yaradılar ki, biz hər iki tələbimizi bəzək etdik. Çox sağ olun, Dürüm Axanım. Xoşdur, əlbəttə xoşdur bizə. Mən Sədam xanım təqdim elədim, mən əlilliyi olan tələbələr üçün mərkəzin koordinatoruyam və Xəzər Universitetində belə bir mərkəz açılıb, artıq fəaliyyət göstərir. Bu mərkəz Tempus layihəsi çərçivəsində yaradılır və layihənin adı ondan ibarətdir ki, Azərbaycanda əlilliyi olan şəxslərin Azərbaycanın təhsil müəssisələrinin inteqrasiyasının təməlinin qoyulması. Bizim bu təcrübəni biz əsasən Avropalılardan götürmüşük və bizim 3 Avropa Universitetindən partnyorumuz var və bir də qeyri-hökumət təşkilatıdır. Standing in love, lady, and I don't care what your sister says.